Beynəlxalq Muğam Mərkəzində İnsan Hüquqları Aylığı çərçivəsində Uşaq Hüquqları üzrə Azərbaycan QHT Alyansı, İnsan Hüquqları üzrə Müvəkkil, UNICEF və Avropa Birliyinin dəstəyi ilə təsis edilən Heç bir uşağı nəzərdən qaçırmayaq Milli İctimai Mükafatı 5-ci dəfə sahiblərinə təqdim olunub. Tədbirin məqsədi Azərbaycanda uşaq problemlərinə cəmiyyətin, aidiyyatı qurumların və qeyri-hökumət təşkilatlarının diqqətini cəlb etməkdən ibarət olub. Uşaqların hüquqlarının təbliği və müdafiəsi işinə xüsusi töhfə verən qurumlar və şəxslər mükafatı layiq görülüblər. Ombudsman Elmira Süleymanova uşaqların bilikli vətənpərvər intellektual böyüməsi üçün bu cür tədbirlərin əhəmiyyətli olduğunu vurğulayıb. Bu yalnız bayramdan bayrama yox, tədbirdən tədbirə yox, bu bizim gündəlik təsirimizdir. Və biz, yəni biz deyəndə, mən elə bilirəm ki, bura toplaşanlar, hamısı həm əqidə insanları, bax bu əqidə ilə yaşayırıq. Ona görə biz gözləmirik ki, kimsə bizə müraciət etsin. Biz o ehtiyacı olan uşaqları axtarırıq müəyyən ailələrdə. Valideyn kimayəsində məhrum olan uşaqlar. Tədbir Bülbül adına orta ixtisas musiqi məktəbi şagirdlərinin ifasında konsert proqramı ilə davam etdirilib. Vəkili Hadir Əcəbli öz fikirlərini OTV-yə bildirib. Alyans Həştad qeyri-hökumət təşkilatını özündə birləşdirib. Bu günləri Azərbaycanda cəmiyyətin idarə etmədə iştirakı, demək bu ən gözəl bariz nümunəsidir. Və uşaqlara qayğı da bizim təməl prinsiplərimizdir, təməl sosial siyasətimizdir. Ona görə də bu məsələ bir neçə baxımdan önəmliydi. Əlbəttə, ödüllərin verilməsində də burada bir seçim vardı. Nominasiyaların özü maraqlı idi. Bu nominasiyalar cəmiyyətin demək olacaq bütün sahələrini əhatə etmişdi. Parlamentin deputatından tutmuş, qeyri-hökumət təşkilatlarına qədər, nə bilim, burada xeyriyyəçilik qurumlarından hamısı burada əhatə olunmuşdu. Və mənim ən çox zövq aldığım məsələlərdən biri də konsert idi. Bu bir də onu göstərdi ki, Azərbaycanın gələcək bülbülləri var, gələcək Rəşid Beybutovu var. Və gələcək Fərhad Bədəlbəylisi, digər musiqi aləminin insanları var, onlar yetişir. Vaqif Hüseynov, Cahid Lələyev, OTV.